Livya'nın öldürülmüş lideri Muammer Gaddafi'nin keçmiş kadın mühafizəçisi Ayşe Fituri onun hələ də sağ olduğunu və müqavimətə rəhbərlik etdiyini iddia edib. Kütləvi informasiya vasitələrində verilən məlumata görə Fituri bu fikirləri RT-nin ərəb versiyasında yayımlanan sənədli sözlər proqramında canlı yayım zamanı səsləndirib. Mühafizəçi görüntülərdəki şəxsin Gaddafi olmadığını bildirib. Onun sözlərinə görə həmin gün Sirt şəhərinə Gaddafi yox, ona çox oxşayan Həmid Əbu Minyar adlı şəxs daxil olub. Gaddafi həmin gün Sirtə qətiyyən girməyib. Fituri devrilmiş liderin həmin gün Bəni Vəlidə girdiyini, daha sonra isə oranı tərk etdiyini deyib. Aparıcının DNT testi aparılıb və onun Gaddafi olduğu sübuta yetirilib sözlərinə isə Fituri belə cavab verib. Stat. Bu doğru deyil. Bəs nə üçün BMT bugünə qədər bu məsələ ilə bağlı qərar qəbul etməyib və cənazə niyə təhvil verilməyib? Statın sonu.